Əməkdar artist Mananna Çaparidze oğlu Davidlə bağlı paylaşım eləyib, müğənni övladının ad günü olduğunu vurğulayıb. Mananna paylaşımına bunları yazıb. Bir neçə gün əvvəl oğlum Davidin ad gününü qeyd elədi. Avqustun 10-da düz 10 yaşı tamam oldu. Möcüzə hədiyyə üçün Allaha şükür. David oğlum, sənə əbədi xoşbəxtlik diləyirik. Biz səni çox sevirik. Ad günündən çəkilmiş yeni videolar və xoş təəssüratlarımı paylaşmaq istəyirəm. Bütün valideynlərə, övladları ilə birlikdə can sağlığı və xoşbəxtlik arzu eləyirəm. Qeyd eləyək ki, Gürcü vətəndaşı ilə ailəli olan Mananna'nın bir qız övladı da var.